Hal-hazırda biz Binəqədi rayonu Rəşid Behbudov küçəsi 6-cı mikrorayonda yerləşən parkdayıq. Hansı ki bu park bir zamanlar uşaqların əyləncəsi üçün əlverişli məkan idi. Amma çox təəssüflər olsun ki indi gördüyünüz bu vəziyyətdədir. Yaxşı olar ki, bax, burada şərait yaratsınlar. Məsələn, siz də gəlibsiniz, köməkli eləyin ki, qoy burada xoş istirahat üçün, cəmatın dincəlmək üçün təmir işlərini aparsınlar, abadlıq işlərini aparsınlar. Əvvəllər biz parka gəlirdik, əvvəl yaxşı gündə idi, indi istirahat eləyən bilirik, hər şey söküntü halındadır. Yəni. Biz də istəyirik ki, bura qəşəng olsun, uşaqlarımızı gətirək, gəzdirək. Pitomnik adlanan parkın ərazisi boyunca yaşıllıqlarımızı qoruyaq adlı lövhələr yerləşdirilsə də, təəssüf ki, gördüklərimiz bunun əksini deyirdi. Gördüyünüz bu süni göl isə şəhər sakinlərinin qayıqla istirahəti üçün nəzərdə tutulmuşdu, amma təəssüflər olsun ki, artıq bu vəziyyətdədir. Çox güman ki, aidiyyatı qurumlar parkda çəkiliş aparmağımızdan xəbərdar oldular. Əks halda, qısa müddət ərzində əraziyə təmizlik işlərinin görülməsi üçün müvafiq işçilər cəlb olunmazdı. Baxımsız vəziyyətdə qalan parkla bağlı Binəqədi rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Bildirildi ki, məlumat üçün bildirik ki, 6-cı mikrorayon Rəşid Behbudov küçəsində yerləşən yaşıllıq sahəsi Binəqədi rayon icra hikməti balansında deyil. Adı çəkilən sahə Bakı şəhər icra hikməti yanında yaşlaşma təsərrüfat birliyinin balansındadır. Belə olan halda Bakı Şəhər İcra Hakimiyyəti yanında Yaşıllaşdırma Təsərrüfat Birliyi ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, bu ərazidə yeraltı suların sızması halları var. Məsələnin həlli üçün təcrübəli geoloqların iştirakı ilə araşdırmalar aparılır və onların qərarından sonra müvafiq tədbirlər həyata keçiriləcək. Qeyd edək ki, Baku TV olaraq ötən ildə Pitomnik adlanan parkda ərazinin baxımsız olması ilə bağlı çəkiliş aparmışdıq. Görünən odur ki, aidiyyatı şəxslər bu vəziyyətə hələ də biganə yanaşıblar.